Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna Silahlı Qüvvələrinin tərkibində işğalçı Rus ordusuna qarşı döyüşən Amerikalı könüllülərin növbəti görüntüsü yayılıb. Ukrayna Telegram kanallarında yayılan kadrlarda Amerikalıların tank əleyhinə silahla işğalçıların zirehli döyüş maşınını məhv etdiyi görüntülər yayılıb. Həmin kadrları təqdim edirik. Brian, you lead. Go. Go! Get out of the back door! Go!